Bəli, penaltı yerine yetirilecek. Ramil Şeydayev. Ramil gelir. Ramil'in zərbəsi 2-0. Kadi kapı karşısına bakır, yerli ötürməsi. Rahil geriye çıxardı. Elmin Cəfərquliyevin zərbəsi alınmadı. Ramil Şeydayev 3-0. Kullarından biri. Andrada ötürməsi Şeydayev. Şeydayev zərbə indirir müdafiəsindən qayıdır. Daha bir cəhd və 3-0. Ramil Şeydayev. Sanki qəzəblənib bu. Penaltinin ləğv olunmasından elə atıldı. Musa Qurbanlı. Musa zərbə. Qaydan top. Əl alır Ramil. Fit verildi. Şeydayev kapıya zərbə. Deyirlər. Fit verildi. Şeydayev. Hadi bir toxunuşla Musa'nın hərəkəti istiqamətə Ramil Şeydayev sürəti qur məsafə sürəti əladır Ramilin. Çatdı topa, keçdi qismətli Ramil və 5-1. Yankovic'in ötürməsi. Qaydan top, Azovic qapıya zərbə və qapı diri. Qaydan top, hesab bərabərləşir 1-1. Şeydayevin zərbə və top qapıdadır 3-1. Ramil Şeydayev topa yaxınlaşır. Ramil'in zərbəsi və top qapıdadır 2-0. Şeydayevin zərbəsi və top qapıdadır. Qarabağı sabah açır. Madrəsi dəyək verir. Zubir ötürməsi edir. Bir-birlərinə burada mani oldular. Neçin futbolçuları. Qaydan top 3-0. Ramil Şeydayev. Dueli Ramil Şeydayev yaxınlaşır. Şeydayev və gol! Avusu cərmə meydançasındadır. Avusu da mərkəzə, Ramil Şeydayev və gol! Abdullah Zubir yavaş-yavaş yaxınlaşır rəqib qapısına doğru. Qarabağ qapı qarşısında ötürmə. Şeydayev 2-1! İşarə verilir. Ramil Şeydayev. Şeydayev və top qapıdadır 1-1. Andrade topa nəzarət edir. Andrade Veşoviç oynayır. Qapı qarşısında yerli ötürmə. Şeydayev və sonunda müdafiəçi qaytarır. Növbəti zərbə və gol! Ramil Şeydayevin qolu 59-cu dəqiqə. Ötürmə əl alındı və burada topu saxlayır Ramil Şeydayev. Gol! Qarabağ oyunda hesab açır 10-cu dəqiqədə. Ramil Şeydayev fərqlənir. Andrade kiminle oynayacak? Ötürmesi Şeydayev. Şeydayev ve gol! Bit gelir Ramil Şeydayev. Topa yakınlaştı Ramil. Ramil'in zərbəsi ve 2-0. Sakladı ama hücumda Amin'in Turalı zərbəsi Emil Balayev. Ramil ve 3-0. Üçüncü gol. Səbailin kapısından keçir Ramil Şeydayev.